Yox, hamınızın məlum ki, mən TikTok-u müdürün məhkəməyə vermişdim. Mənim o TikTok-umu spam elətdir, bax o. Bu gündən məhkəmə prosesi keçirildi. Elə Qarabağda kimi yenə burada məni səhv çıxartdılar. Hakim dedi ki, sizin paylaşımlarınız qeyri-etik, nə bilim, belə şeylərdir. Mən də dedim, nə paylaşmışam ki, çırpaq şəkildə paylaşmışam, yoxsa anayanı şəkillərini paylaşmışam. Dedim, elə TikTok-un 80% lüt qızlardır da. Dedi, yox, aqsaqqal adamsız, orada belə bambıllıqsa deyirsiniz. Ona görə də biz spam eləmişik. Mən tələb elədim ki, o spamda nədir, onu çıxarın. Ya da mənim oradakı o 1,5 milyon ürəyimi qaytarın. Sonra hakim əsəbləşdi, dedi ki, hə, o ürəklər sənin deyil. Belə, TikTok-undur. Nə bilim, spam oldum, ta heç kim Şəhzad çox yazmırlar, hələ də çıxa bilmirəm. Hakim dedi, Şəhzadan çıxa bilmirəm.